Herkes mina xəritələriyle bağlı dəqiq məlumat almaq üçün Ermənistana təzyiq etməlidir. Bu barədə Xarici İşlər Nazirliyinin X sosial şəbəkə hesabında paylaşım edilib. Əlavə edilib ki, Ermənistan tərəfindən ayrı seçkiliyi olmadan yerləşdirilmiş minalar günahsız dinc əhali üçün təhlükə yaratmaqda davam edir. Daha bir mülkü şəxs minaya düşüb. 2020-ci ildən indiyədək ölənlərin sayı 342 nəfərə çatıb deyə paylaşımda bildirilib. Qeyd edək ki, yanvarın 21-də Ağdam rayonu ərazisində mina partlayışı olub. Nəticədə Ağcabədi rayon sakini 1980-ci il təvəllüdlü Abuşov Faiq Səyyədoğlu ayağından xəsarət alaraq xəstəxanaya yerləşdirilib.